Günlərdən öncə baş tutmuş bir həbsin detalları barəsində məlumat vermək istəyirəm. Nəzakət Məmmədova adlı bir xanım var idi. İnternet televiziyalarında çıxışlar eləyirdi və həqiqətən də onun çıxışlarında Rusiya meyllilik, Rusiyəni tərifləyən məqamlar olurdu və günlər öncə onu Dövlət Təhlükəsizlik Xidməti həbs etdi və xəbər də yaydılar ki, yəni rəsmi xəbərlər deyil, qeyri-rəsmi E, xəbərlər yaydılar ki, bəs o güya Rusiyaya casusluq etdi e, etməkdə ittiham olunubdu, Dövlət Təhlükəsizlik Xidməti tərəfindən ona görə həbs olunubdur. Hökumət Dövlət Təhlükəsizlik Xidməti bu məlumatı, həbsin detallarını belə yaydı və təəssüf edirəm ki, özünü müstəqil media adlandıran, hətta müxalifət adlandıran şəxslər elə bu şəkildə də DTX-ın yaydığı xəbərlər şəklində də paylaşdılar, belə qələmə verdilər. Onsuz da Azərbaycanın yönlü müxalifət qalıb, nə də ki, müstəqil media hökumət hansı havanı çalır, onu oynayırlar. Nə isə Əlqərəs Nəzakət Məmmədova həqiqətində çıxışlarında Rusiya meylli görsənirdi. Amma ki, o buna görə həbs edilməyibdi. O Dövlət Təhlükəsizlik Xidmətinin özünün polkovniki əməkdaşı ilə ə, olan ədavəti, ailə zəmnində olan münaqişəsi və ədavəti tərəfindən bu məqsədlə həbs olunubdur. Yəni Nəzakət Məmmədova özü də əvvəllər 10 il müddətində dövlət tərbiyeciliyi xidmətində texniki bir işçi olub və onun həyat yoldaşı polkovnikdir, dövlət tərbiyeciliyi xidmətində köhnə həyat yoldaşıdır və bir neçə il öncə onlar ayrılıblar və uşaqları da qalıb Nəzakət Məmmədovada və bir neçə ildir ki, təxminən 3 ildir ki, əlləşir, vuruşurdu öz həyat yoldaşını, keçmiş həyat yoldaşı Nəzəət Məmmədovanın əlindən o uşaqları alsın, amma ala bilmirdi və ən nəticədə məs öz vəzifəsindən sui-istifadə edərək, ləkə yaxaraq özünün keçmiş xanımına ləkə yaxaraq onu həbs etdirdi. İndi uşaqları əlindən alıbdı. Həbsdə olan ana öz uşaqlarını həbsə apara bilmir ki, yəni qanununda əgər atası varsa, o atasında qalır. İndi uşaqlarını əlinə keçiribdi. Və burada mən müraciət edirəm Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyeva. Ayıbdır, utanmırsanmı? Özün də bu işləri, yəni bu adamın həbsinin gerçək səbəblərini bilirsiniz sən illərdir sənin kabinetində, sənin masanın üzərində bu mövzu olubdur. E, sənin e, pavkovnikin Ə, məhz uşağını ə, ə, əldə etmək istəyirdi. Bilmirəm indi nə tapşırmısan həmin polkovnika ki, indi onun sözündən çıxa bilmirsən və öz yerində yəni əməkdaşının tərəfində durub bir qadını ə, həbs ettirirsən. Azərbaycanda Rusiyanın agenti ən qədərdir. Prezidentin elə özündən tutmuş, nə qədər ən siravi vəzifəsinə kimi Azərbaycanda Rusiyanın agentləri var. Hər birisində nə bilim müxtəlif nazirliklərində, polisində prezident aparatında o qədərdir ki və bunu da sənədlərlə, sübutlarla özünüz də bilirsiniz. Sizin elə özünüz də Dövlət Təhlükəsizlik Xidməti rəisi Əli Nağıyevi özünün özünü də bu vəzifəyə təyin edən məhz Putin olubdur. Bunu artıq hər kəs bilir. Azərbaycanın güc strukturlarının rəhbərlərini Putin təyin edirdi. 2019-cu ildə Əli Nağıyev sənin də Putin təyin olubdur. Ümumiyyətlə Azərbaycanda kimisə yəni rəsmi qaydada bu Rusiyaya e, İcisaslıq etdiyinə görə həbs edilib xəbərini eşitmisinizmi? Yox, olmayıbdı. Heç bu Nəzəlikət Məmmədovanın da rəsmi qaydada məlumat yaymıbılar ki, bu Rusiyaya casusluq edir, ona görə həbs olunubdur. Özünün 66 mediyası, 66 dinləğ arası cib müxalifəti vasitəsilə bu xəbərləri yayırlar. Azərbaycanı bir nəfər də rəsmi qaydada Rusiyaya casusluqda ittiham olunub həbs olunmayıbdı. Mən buradan Nəzəlikət Məmmədovanı müdafiə etmək fikrində deyiləm. Sadəcə olaraq ayıb olsun dövlət təhlükəsizliyi xidmətinə ki Orada çalışan bir polkovnik vəzifəsindən istifadə edərək özünün keçmiş həyat yoldaşını şərhlədir, həbs ettirir və uşaqlarını əlindən almaq üçün bu yola, bu metoda baş vurur. Ayıb olsun. Əli Nağıyeva ayıb olsun ki, göz yumur və bu cür həbsə sərəncam veribdi. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.